Hər biriniz salamlayıram, əziz abonentlər, xoş gördük sizləri. Bu gün bir maraqlı söhbət etmək istəyirəm sizlərə. Öz hazırlığım vaxtı necə hazırlaşırdım, onlardan danışmaq istəyirəm. Məqsəd nədir? Məqsəd sizin daimi şəkildə motivasiyanızı yüksək saxlamaqdır. Çünki bilirəm ki, elə vaxtlardır ki, siz tez-tez həvəsdən düşürsüz. Yəni olmaz da qəti şəkildə. Çünki sınağa gedirsiniz, hansı sınağa gedirsiniz? Biraz nəticəniz zəif olanda həvəsdən düşürsüz və hətta düşünürsüz ki, imtahan yaxınlaşır, necə edim, müsait toplayım da, yəni e, biraz həyəcan gəlir. Bax, onları aradan qaldırmaq üçün ümiyyətlə də e, vəziyyəti stabil saxlamaq üçün sizə çalışıram ki, bu cür videolar paylaşım ki, siz daim startda hazır olasınız da, yəni daim həvəsli, motivasiyalı olasınız ki, nəticəniz də yaxşı olsun. Onun üçün mən öz hazırlığım vaxtından danışacağam sizlərə çe necə mən hazırlamışam. E, yəni indi görəcəksiniz ki, bizim vaxtımızda necə? Bizim vaxtımızda deyəndə təbii ki, biz ibtidai icradan danışmırıq. 2015-ci ildən danışıram. Yəni 910 il bundan əvvəldən danışıram. E, mən deməli e, hazırlığa gedəndə əziz şərikdələr. Hazırlıqda e, bizim vaxtımızda internet çap məsələləri yox dərəcəsindədir. Nəticə, yəni internet yox. Əslində var idi, yəni biz rayon yerində qaldığımıza görə, orada yəni telefon yoxdu. Mən telefonu istifadə eləmirdim hazırlıq vaxtı. Telefonum yox idi deməli olar ki. Sonra ə, internet, YouTube zəbə heç nə yox idi da. Sadəcə gedirdik müəllimin yanına, gəlirdiyik evə başdırdıq evdə dərs oxumağa. Məsələn, mən özüm Masallıda hazırlanmışam 11-ci sinifdə. Masallıda hazırlanmışam və ə özüm amma cərləvatda qalırdım, Göytəpə, oradan gedirdim, hazırğa qayıdırdım. Məsələn necə olurdu? Ə, necə hazırlaşırdıq? Ə, onları isə izah eləmək istirə. Başa salmağa çalışıram. Yəni indiki şagirdlərə baxıram, təbii ki, hamısı yox, bir çoxuna baxıram ki, bu qədər fürsəti var. Yəni faktiki mən Bakıda dərs deyirəm də, de, yəni Bakıda dərs deyirəm və indi demə ola ki, internetdir, YouTube-dur, hammıda var da, vardır, əl çatandır, rayonlarda belə 90% əl çatandır. Yəni uzaqbaşı bəzilərinə əl çatandır, amma əksəriyyətinə əl çatandır. Və bu qədər sizin üçün şanslar var da. İstədiyiniz sualı istədiyiniz yerdən öyrənə bilərsiniz. Amma bizim vaxtımızda belə değildi. Deməli gedirdim hazırlığa. Məsələn, əvvəl gedirdim məktəbə, məktəbdən çıxdım, tutaq ki, getdim hazırlığa. Hazırlıq ya 2 dənə, ya 3 dənə hazırlıq olur da, məsələn. Hazırlıqlarda oldum müəllimlər suallarımızı verdik, müəyyən qədər öyrəndik, sonra qaytdım evə. Evə gələndən sonra məsələn gəlib çatırdım, indi 6-da, 5-də, 6-da evə çatdım. Başlayırdım biraz dincəlməkdən sonra başlayırdım axşam saat 11-ə, 12-yə -hə kimi dərs oxumağa. Və bu dərs oxuyanda da ancaq özümdə, yəni tək deməli bir dənə toplu var idi. Topluq təzə təzə çıxmışdı 2014-cü ildə bu buların E, yəni 2019-dan da qabaq kimi 14-də çıxmışdı. Və həmin o toplular başdırdım işləməyə. Heç belə e, geniş qayda kitablarımız da yox idi. Müəllimin verdikləri e, materiallar olurdu və bir də nəhayət e, qabaq e, balaca e, düstur kitabları var idi. Onlardan istifadə edirdim. Yəni geniş şəkildə yox idi. Yəni indi demək istəyirəm ki, e, indi şansınız gör nə qədədir. Mən e, orda misalları işləyəndə ancaq otururdum e, toplanı işləyəndə e, heç yerə baxa bilmirdim də. Yəni YouTube yox idi ki, mən girib YouTube-dan nə isə baxıb öyrənəm. Olsun mövzu izahı olsun, toplu izahı. E, heç nə yox. Və yaxud da ki, WhatsApp qrupları yoxdu ki, mən kimdən-nəsə, nəsə uşaqlardan soruşaq. E, Zoom-la onlayn dəstəklə məsələləri yoxuldu heç biri. Amma gör sizdə indi nə qədər şans var. Müəlliminiz dərsdən indi izahlar verir. Sonra gedib evdə YouTube-dan açıp baxırsınız. Ya mənim izahlarım, ya başqa bir müəllimin izahları. Üstə gəlinsin, e, deməli WhatsApp qrupları var, Telegram qrupları var. Nə isə bilməyəndə soruşa bilirsiz uşaqlar da o şəkildə. E, bu qədər fürsətdir. Toplonun izahı var. Nə isə öyrənirsən, istə gecə saat 2 olsun, 3 olsun, nə isə bilməyəndə o sualın izahı sizə əl çatandır. Amma bizim vaxtlarımızda yəni bu belə bir şey yox idi. Sualı bilmədisə vəssalam. Bir də nə vaxtsa hazırlığa gedəcəksən müəllimdən beş dənə, üç dənə sual soruşacaqsan. Elə bir vəziyyət idi, amma biz onun sayəsində kifayət qədər yüksək ballar topluyurduq. Digər şagidlər də hamıda, yəni indi də, yəni bir çox şagidlər yüksək nəticə topluyur, amma söhbət nədən gedir? Əksəriyyətində bu əl çatanlıq var da, yəni əksəriyyət şagidlər hal-hazırda bu qədər şansları var. Mən deyirəm ki, əgər mənim vaxtımda Yəni 2015-də bu qədər fürsət olsaydı məndə, mən həqiqətən də hazırğa getmədən hazırlaşıb 650-ni də keçərdim. E, yəni faktiki olaraq bunu edə bilərdim. Çünki 650-ni keçməsəm belə ən yəni, yüksək bal toplayardım. E, çünki yəni insan əgər özü dərk edəlsə ki, mən bunu rahat öyrənə bilərəm və salam da qutadı getdi, orada nə çətin bir şey var ki, bütün hər şey var, öyrənə bilərsən. Hətta hazırğa gedirsinsə Ümiyyətlə ekstra, bunu, yəni mükəmməl edə bilərsiniz siz. Sadəcə bir dənə özünüzə inamınız olmalıdır. Bax, ıı, onlayn dərslərə də qoşulur də əksər şagirdlər. Onlayn dərsə qoşulmusunuz, evdəsiz, oturub başlayın, işləyin testləri və dərs vaxtında qoşulursuz, müəlliminizə sual verirsiniz, rahat. Yəni evdəsən, oturmusan, çayın yanındadır, öyrənirsən sualları, bilmədiklərini müəllimə soruşursan, yəni nəyi bilmirsənsə soruşursan müəllimlə dərs vaxtında ə qaydaları da mən qrupa göndərirəm. Qaydalar da qrupda olur. Yəni bütün qaydalar qrupda olur. İstəyirsən isə gecə saat 2-dir. Nə isə bilmədən açdın qaydadan baxdın. Gör nə qədər fürsət var. Amma yəni, eee, bundan da hələ çoxları istifadə eləmə. Sonra bizim məsələn sınaqlar qrupumuz var. Mən o sınaqlar qrupuna o qədər sınaq atıram ki, az şagirdlər. Yəni 15 dənə, 20 dənə hər mövzuya aid 5-10 dənə sınaq göndərirəm ora. Məsələn, naturaldır və ya hətta kvadrat kökdür və ya hətta trigonometriyadır having mövzunun bütün xırdalıqlarına aid məsələlər göndərirəm ora. Və ə, bütün tiplər orada var, hamısının izahlarını da bir-bir göndərirəm. Yəni demək istədim ki, bizim vaxtımızda bu şey olsaydı, mən onlardan istifadə edərdim və kifayət qədər də ə, belə deyək, rahat nəticə toplayardım. İstifadə eləmək lazımdır bununla. Yəni sizlər ə, bəziləriniz proqramı düzgün qurmadığına görə, ə, yəni nizamsız işləmisiniz. Yəni nizamsız işləyirsiz də, yəni nizamlı et etmirsiz. Ona görə nəticələrdə zəifliyə gətirib çıxadır. Bax, e, məndə 585 bal oldu və bu 585 baldan bizim vaxtımızda elə belə 5 fənin hamısı bir yerdə idi. 125 dənə sual olurdu. Yəni hər fən 25 sual olurdu. 1-ci qrup idimdə. Yəni fizika, kimya, Azərbaycan dili, ingilis dili, riyaziyyat. Hər biri e, deməli olurdu 25 sual. Və mən hamısından 20-ni keçmişdim də. Yəni bütün 5 fənnin 5-ində də 20-dən yuxarı düz. Yəni 25 sualın 20+ düzüm var idi hamısının bütün fənlərdə. Yəni imtahanda. Hətta mən e, boş səhflər eləməsəydim, xırda səhflər eləməsəydim, mənim balım 650-ni keçəcəydi. E, sonra baxdım, yəni e, imtahından sonra testlərə baxıram ki, məsələn, ən çətinlərini düz eləmişəm, ən asanları səhv eləmişəm. Məsələn, riyaziyyatdan 2-3 dənə boş, yəni şifahi sualları səf etmişəm. Yəni, bu dəqiqə sizə versəm, buraxılış sual tipində sual idi. Məsələn, çətin blok suallarını eləmişdim. Çətin, çətin orada suallar var idi. 6-cı dərəcədir. Trigonometrianın 6-cı dərəcədən olan o çətin sualıdır. Sonra başqa orada bir çox çətin suallar var. Hamısı düz idi. Ən sadə boş-boş səhflər var idi. Kimyanı 100% yazmışdım, kim rahat idi. Fizikadan da məsələn boş-boş sadə sual, çətinləri düz yazmışdım, sadələri səhv eləmişdim. Eləcə də Azərbaycan dilinin ən çətinlərini düz yazmışdım. Mətn idi, təbii ki, mürəkkəb cümlə idi. Yəni çətinləri düz yazmışdım, amma vurğu idi, sonra modal sözü idi, xırda səhflər eləmişdim. Yəni demək də məqsədim odur ki, əgər sadə səhflər eləməsəydim, onları üstünə gələndə hesablayıram ki, 650-ni keçir balam, amma E, belə deyək 650-ni e, keçə bilmədin. Bax o boş səhflərə görə. Bax sizlər də əksəriyyətiniz imtahanda o cür səhflər edirsiniz və ona görə ballarınız aşağı düşür. Çalışın onu etməyəsiniz. Yəni e, bildiklərinizi düz yazsaz, siz həqiqətən də yüksək bal toplayarsınız. Çox şagird bildiklərini, yəni hər şagird demə ola ki, çox böyük hissəsi bildiklərini elə bir 50 bal boş yerə itirir də. 50 bal boş yerə bildiyi sualları itirir. Halbuki o səhfləri eləməsə 50 bal daha çox toplaya bilər. Və əziz şagirdlər, sizlər əgər qarşınıza məqsədinizi qoysaz və buna doğru çalışsaz, nəticəniz də yaxşı olacaq. Yetər ki, özünüzə inanın. Mən məsələn hazırdan gəlirəm evə, yenə deyirəm, heç bir şey olmurdu. Yəni heç bir izah yox, YouTube yox, heç bir şey yox. Bir dənə topla olurdum, bir dənə mən olurdum, başladırdım bunları işləməyə. Başladırdım bunları, bunları işləməyə və bunları işləyəndə də ə özüm üçün xüsusi proqram qururdum. Məsələn, tutaq ki, mən müəllim nə verib, o başqa məsələ. Özümün də xüsusi proqramı olurdu. Həmin özümün proqramımda məsələn, ə, əsasən 11-ci sinifdə mən fizika riyazədə üstünlük verirdim. Yəni o 8 bal verirdi bizə bizim vaxtımızda. Yəni daha çox bal verirdi, amma o birsə Azərbaycan İngilis dili, ə, sonra bir də nə qaldı? Azərbaycan İngilis dili, bir də kimya 4 bal verirdi deyənə. Onları az oxuyurdum, amma 8 ballıqları çox oxuyurdum, amma onları da oxuyurdum. Yəni proqram qurmuşdum özümə. Məsələn, gəlirdim evə, fizikadan hər hansı bir mövzunu götürürdüm, topludan başlərdım, başdan işləməyə. Riyaziyyatdan götürdüm, başdan işləməyə. Yəni müəllim nə verib öz yerində. Özüm çox xüsusi proqramım olurdu və hər gün çalışırdım ki, bu əsas fənlərə vaxt ayırım. Bucür. Demə ola ki, başqa bir işlə məşğul olmurdum da. Ancaq əla məqsədim buydu ki, bunu mən əldə edəcəm də, yəni bunu bu hazırlıqlara yəni gedirəm, bu tapşırıqları yazacam, bunu edəcəm özümcə. E, yəni e, sizlərə də məqsəd e, yəni olmalı idi ki, yəni sizlərdə. Birinci növbədə telefonla çox məşğul olmayın. Telefonla maksimum e, faydalı şeylər üçün, yəni dərs üçün istifadə edin. Yoxsa da girib Instagram-a girib TikTok-a orada 5 saat fırlanmaq Yəni heç nə. Yəni girirsiz ki, 2 hə, dəqiqə, bir də görürsüz yarım saat, 1 saat getdi. Bu nə qədər sizə ziyanə salır. Yəni mən bilirəm ki, çox boş yerdə çox vaxt itirirsiniz. Bular olmaz. Özünüz üçün xüsusi proqram qurun. Hələ də keç deyil. Ə, davamlı şəkildə başlayıb, yəni tapşırıqları yazmağa, ə, müəllimlərin verdiklərinin bənzərlərini işləməyə. Bu şəkildə çox super alınacaq. Mən də belə bal, yəni bu şəkildə olmuşdu. 585 bal, riyaziyyatdan 21 düzü idi, 25-dən. Dediyim kimi boş səhflər eləmişdim. Fizikadan 20 düzü idi, səhv etmirəmsə. E, Kimiyadan hamısı düzü idi, 100%, 25-i də. İngilis dilindən 2 səhfim var idi, 23 düzü idi. Azərbaycan dilindən də 21 düzü idi. Orada da boş səhflər eləmişdim. Mən hamısından 20-ni keçmişdim. E, bu şəkildə yazmışdım, amma səhflərim də çox sadə səhflər idi. Bunları da düzəltmək lazımdır. O texniki səhflər məsələsi, hesab səhflərini düzəltmək lazımdır və siz ə, artıq proqramın yarısına gəlmisiniz. Mənə bildirərsiz proqramda hardasınız. Proqramın yarısına gəlmisiniz və artıq proqram elə bil məsələn də birinci hissənin axırlarındasınız və ikiyə başlayacaqsınız yaxın zamanlarda. İkinci hissə başlayanda da siz nə etməlisiniz? Biris təkrar eləməlisiniz. Yəni qətiyən birin başını buraxmaq olmaz. Biri təkrar edə edə ikini də işləməlisiniz. Və çoxluca sınaqlar işləməlisiniz. Fırsətdir ki, bizim sınaqlar qrupuna qoşulub qiymət də çox azdır. Çoxluca sınaqlar atıram, özü də orda nə e, şey edəcəm. E, canlılar da açacağam bu ayın sonundan etibarən önəmli suallar işlədəcəm. Burada ətraflılar, ayrı-xüsusi suallar işlədəcəm. Buyurub qoşula bilərsiniz. Yəni çox balınızı çox təsir edəcək nəticənin artmasına. E, İstəyəndə onlayn və ayana dəstərlə qoşula bilər. Özünüz üçün xüsusi proqram burun, hazırlanın. İndi bundan sonra yenə də videolar çəkəcəm. Yəni deməkdə məqsədim odur ki, Motivasiyanız yüksəkdə qalsın. Hələ də gec deyil. Oturun, hazırlaşın. Yəni siz bunu bacaracaqsınız, mən buna əminəm. Sağ olun, salamat qalın.